Bismillahirrahmanirrahim. Mübarek ve mügeddes Ramazan ayının altıncı gününün duasının tercümesi. Bağışlayan ve mehriban olan Allah'ın adıyla. İlahi bu günde sana karşı ettiğim günahlara göre beni rüsva etme. Mənə intizam təziyanələrinlə vurma. Bu gündə sənin qəzəbə səbəb olan işlərdən məni uzaq et. Bağışış və neymətə and verirəm. Ey şöhrətli şəxslərin arzularının müntəhəsi. Bu mübarək duadan Allah'a qarşı edilən günahlardan söhbət gedir. İnsan günahları Allah qarşısında edir və Allah qarşısında da hesabın verəcəkdir. Bu günahların bir nəticəsi var. Elədiyimiz hər bir günahın bir nəticəsi vardır. Nəticəm dünyada və axirətdə rüsvay olma nəticəsidir. Ona görə duada Allahdan istəyir ilahi sənə qarşı etdiyim sənin qarşında etdiyim sənin qadağaları pozduğuma görə, o günahlara görə, elədiyim o səflərə görə məni rüsvay eləmə. Çünki insanın rüsvay olması insan elədikləri günaha, günahlara görə Allah qarşısında rüsvay olur. Əgər Allah sattarül uyub olmasaydı, əgər Allah ayıpları örtən olmasaydı, insan elədikləri günahlara görə dünyada və axirətdə rüsvay olardı. Amma Allahın sattarül uyub olması insanı xilas eləyir. Məni kəzab və intiqam təziyanələrinə vurma. Allah Taala elədiyimiz günahlara görə bizdən bir intiqamlar, intiqam təziyanəsi intiqam vurar. Doanın davamında Allahdan belə bir istəy var. Məni bu gündə sənin qəzəbə səbəb olan işlərdən uzaq etginən, günahlar, bəzi elədiyimiz əməllər var ki, Allahın qəzəbinə səbəb olur. El arasında belə bir söz var, deyirlər, Allah məni xoş edər. Allahın qəzəbinə səbəb olan işlərdən çəkinməyi Allahdan istəyir. Bəxşiş və nemətə and verirəm. Allah'a and verir neymətlərinə bizə ehsan və ikram elədiyin neymətlərə bəxşişinə ey şövqlü şəxslərin arzusunun müntəhəsi amin ya rebbe le aləmin